Salam, Real Intervyu efirdədir. İstər vətən müharibəsindən əvvəl, istər vətən müharibəsi dövründə və müharibədən sonra post-konflikt dövründə Azərbaycan həqiqətlərinin Latin Amerikası miqyasında yayılması ilə bağlı biz mütəmadi olaraq məlumatlar təqdim edirik. Daha doğrusu bu məlumatları Azərbaycanın Meksika, Kolumbiya, Peru, Gvatemala, Costa Rica və Hondurasdakı səfiri Məhəmməd Talıbov həm Real TV-yə, həm də ölkəmizin digər media orqanlarına təqdim edirdi. Hazırda isə Məhəmməd Talıbov Real Intervyunun qonağıdır və biz Məhəmməd Talıbovla məhz Azərbaycan həqiqətlərinin Latin Amerikasında yayılması, Azərbaycanın belə deyək, haqq sözünün dünya ictimaiyyətinə məhz Latin Amerikası ölkələri vasitəsilə çatdırılması məsələlərindən danışacağıq. Yəni, Cənab Səfir özü bizə bu barədə geniş məlumat verəcək. Cənab Səfir, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Təşəkkür edirəm. Vətənə. Bu qısa vaxt ərzində fürsətdən istifadə edib, sizinlə məhz canlı görüşərək, bugünə qədər Skype vasitəsilə əldə etdiyimiz məlumatları indi sizin özünüzdən əyani şəkildə eşidəcəyik. Əlbəttə, yenilənmələr də var. Gəlin əvvəlcə, çox qısa da olsa, vətən müharibəsinə qədər olan dövrdən danışaq. Çünki siz demişdiniz ki, dəyişikliklər əslində oldu vətən müharibəsindən sonra. Vətən müharibəsinə qədər Azərbaycan, Latin Amerikası ölkələri, dəqiq desək, sizin təmsili, sizin olduğunuz, çalışdığınız ölkələrdə Azərbaycan necə idi? Azərbaycanda münasibət necə idi? Necə qəbul olunurdu ümumiyyətlə uzaq bir regionda? Təşəkkür edirəm ki, Allah'ım, bu imkana görə və bizi ayırdığınız diqqətə görə də. Onu demək lazımdır ki, təbii ki, Latin Amerikası coğrafi baxımdan bizdə uzaqda yerləşən bir bölgədir. Amma buna baxmayaraq, Azərbaycanda müəyyən əlaqələri olub və biz bu təsadüf deyil ki, Azərbaycanla, tutaq ki, Meksika, 1992-ci ildə biz diplomatik əlaqələr qurmuşuq. Ondan öncə o birisi ölkələrindən də, Latin Amerikasının digər ölkələrindən də tədricən diplomatik əlaqələr qurulub ilk illərdən və bizim səfirlik orada artıq 2007-ci ildən bəri fəaliyyət göstərir. Bu da təsadüf deyil təbii ki. Bizim kifayət qədər yaxşı əlaqələrimiz olub. İnsanlar adi cəmiyyət arasında tanınma səviyyəsi təbii ki, o qədər də olmayıb, amma bu tədricən məlumatlandırmağımızla Azərbaycan tərəfindən aparılan siyasəti də nəzərə alaraq bizim ölkə rəhbəri tərəfindən aparılan siyasətin nəticəsində Azərbaycanın nüfuzunu artmağı ilə orada da roldu və Azərbaycanın səsi eşidildi bu regionda. Onu demək lazımdır ki, deməli, regiondakı dövlətlərin demək olar ki, hamısı, siz bu dəqiqə adınızı çəkən dövlətlərin hamısı tədricən həmin o illər boyu həm deməli, dövlət səviyyəsində, hökumət səviyyəsində, həm də xüsusilə də parlament səviyyələrində bir sıra bəyanatlar qəbul eləmişdi. Bu bəyanatları nəzərə almaq lazım ki, Azərbaycanın mövqeyi, deməli, ədalətli mövqeyi dəstəklənmişdi. Azərbaycanın torpaqlarının işğalı həmin o illər zamanı pislənmişdi dəfələrlə. Bu həm Peruda qəbul olan sənədlər, həm Meksikada, həm Kolumbiyada bu sənədlər Panamada da qəbul olunub, Hondurasda da belə bir sənədlər qəbul olunub. Həmçin də tutaq ki, Xocalı soyqırı kimi dəhşətli hadisələri də pisləməklə bağlı sənədlər qəbul olunub. Həmçin onu qeyd etmək lazımdır ki, Meksikada, Mexico kimi dünyanın ən böyük şəhərlərindən biridir. Orada həm Xocalı nəinki həm parlament səviyyəsində, həm də şəhər parlamenti səviyyəsində tanınıb bu qətliyəm kimi, amma orada bir park var, Tlaxcuaca Xocalı parkı və hətta abidə də ucalıb və biz bu abidə həm Xocalının qurbanlarının xatirələrini anmaq üçün hər il orada da yığışırıq. Yəni, bunu nəzər almaq lazımdır ki, kifayət qədər yaxşı münasibətlərimiz olub. Onu da qeyd etmək lazımdır ki, Meksikanın, tutaq ki, Meksikanın yoxsa. Bu təsvirlərdə də həmin Xocalı anılır sizin səfirliyin materiallarda. Bəli, bəli, bəli. Həmin bu təsvirdə hal-hazırda biz Bərdə və Gəncə bu müharibə zamanı onların qurbanlarını alırıq əslində. Bəli, ondan öncə oldu. Budur Xocalı. Xocalı da, bəli. Budur həmin bu Xocalı. Bəli, doğru söylüyorsunuz. Təbii ki, yəni, və onu da qeyd etmək lazımdır ki, Meksikanın Azərbaycandakı səfirliyi də açılmışdı. Sadəcə Meksikan yox, həmin regionun, deməli, Kolumbiyanın da burada səfirliyi var, digər Latin Amerikası ölkələrində səfirliyi var. Bu da Azərbaycanın bu regionda və həmin ölkələr üçün vacibliyindən xəbər eləyir və
Kifayət qədər də həmçinin beynəlxalq təşkilatlarda da münasibətlərimiz var. Yəni tanınma tədricə olsa öncədən biz başlandıqda o qədər də Azərbaycan orada tanınmasa, amma ölkə siyasətini nəzərə alıb, ölkə rəhbərliyinin siyasətinin nəticəsində Azərbaycan nüfuzu deməli bunların hamısının nəticəsi ondan oldu ki, bizdən məlumat və Azərbaycan mövqeyi bilindi. Bilindi. Və nəzərə alaq ki, bu ölkələr əslində qoşulmama hərəkatına daxildir və həmin hərəkatın da rəhbəri, hazırki rəhbəri Prezident İlham Əliyev faktiki olaraq yəni bu ölkə təkcə Azərbaycanın deyil, bu ölkələrin vəziyyəti ilə bağlı, onların qarşılaşdığı problemlərlə bağlı dəfələrlə Birləşmiş Millətlər Təşkilatında yayla lokal şəkildə qoşulmama hərəkatının müxtəlif formatlı iclaslarında çıxış edib. Yəni bu qoşulmama hərəkatının özünün də əslində bu təbliğatda müəyyən bir rolu var. Bəli, bəli, siz sadəcə sual verəndə bizim deməli Vətən müharibəsinin öncə zamanına toxundunuz. Mən ona görə buna gəlmədim, amma tamamilə doğru söyləyirsiniz ki, həmin adınız çəkdiyi 6 ölkədən 4-ü deməli qoşulmama hərəkatının ən vacib ölkələrindən biridir. İkisi Meksika və Costa Rica müşahidəçi statusundadır. Amma təbii ki, orada da olduqca aktivdirlər və Azərbaycanın bu rolu və bu liderliyi həmin çox vacib olan məsələlərdə göstərdiyi mövqeyi də təbii ki, orada alqışlanır. Bu da çox çox önəmli bir addımlardır və o da yüksək səviyyədə qiymətləndirir, doğru söyləyirsiniz. İndi biz Vətən müharibəsindən sonraki dövrə keçməzdən əvvəl mən bir xatırlatma etmək istəyirəm. Yadınızdadırsa biz elə müxtəlif vaxtlarda, elə 44 gün ərzində biz sizinlə əlaqə yaratdıq və o müddətdə səfirlik də ənənəvi olaraq öz işini davam etdirirdi, yəni təbliğat müstəvisində tutalım. İstər dövrü mətbuatda, istər radiolarda daha çox, hətta pandemiya şəraitinə görə daha çox onlayn formatda, bax elə gördüyümüz kimi müəyyən televiziya verilişlərində iştirak edirdiniz. Maraqlı bir məqam oldu ki, yəni jurnalistlər, əslində jurnalistlər mövqe bildirmir, amma jurnalistlər, Latin Amerikası ölkələrinin jurnalistləri, sizin tutakisində ünsiyyətdə olanlar, hiss olunurdu ki, Azərbaycana qarşı münasibətdə daha müsbət mövqeydədirlər. Yəni hiss olunurdu ki, burada artıq müsbət mənada yaxşı tərəfin yanında olmaq prinsipi var. Yəni biz onu müşahidə etdik. Hətta sizin çıxışınızdan sonra orada bir fraza da səslənirdi və deyilirdi ki, Ermənistan faktiki olaraq jurnalist Ermənistanı təcavüzkar kimi adlandırırdı. Yəni Azərbaycan ərazilərini işğal etməkdə qınayırdı. Yəni bu da maraqlı bir nüansdır. Bəli, onu qeyd etmək lazımdır ki, təbii ki, deməli Vətən müharibəsi zamanı ən vacib faktorlardan biri də bizim məlumat müharibəsində, informasiya müharibəsində qalib gəlməyimizdir. Bu məsələdə Ali Baş Komandamız əslində nümunəvi öncül rol oynadı və özünüz görürdünüz ki, gündəlik olaraq bütün dünyanın deməli, kütləvi informasiya vasitələrinə intervyular verirdi. Bizim də qarşımızda ölkə rəhbərliyi tərəfindən bu məqsəd açıq aydın qoyulmuşdu. Həmçinin də Nazirlik rəhbərliyi tərəfindən də və biz bunu çalışırdıq ki, təbii ki, həyata keçirək, vacib faktordur. O ki, qaldı, siz deyirsiniz, bizim müəyyən dərəcədə hətta təbii ki, burada bir həssaslıq var. Əslində, Latin Amerikası ölkələri, deməli, ərazi bütövlüyü məsələsində, ümumiyyətlə, suverenliyi bu tarixi faktorlardan asılıdır. Bəli, onlar özələdə mübarizə aparıblar əslində. Tarixi, bəli, tarixi, indi çox vaxtınızı almaq istəməzdim, onu deyəm, amma tarixi baxımdan suverenliyə çox həssas yanaşırlar. Və bunlarda belə bir, təbii ki, burada bir faktor da var ki, orada erməni diasporaları kifayət qədər güclüdür, amma erməni diaspora nə desin, nə deyirsə desin, faktlar qarşısında aciz qalmışlar o mənada. Və biz bu faktları dilə gətirdikdə, təbii ki, hətta bir çox hallarda təəccüblənirdi Latin Amerikası ölkələri ki, necə bu qədər də həmin bizim zamanında 21-ci əsrdə belə vəhşicəsinə girib dövləti hansısa ərazisini ələ almaq, zəbt eləmək və bu halları, faktları görəndə belə bir vəhşiliklər, belə bir qətliamlar, soyqırımlar törətmək və axırda da heç bir cavab verməmək, həmçinin də onu nəzərə alaraq ki, dövlət deməli, dünya beynəlxalq ictimaiyyət tərəfindən bu qınanılaraq illərlə həmin o torpaqları Avropada olaraq bunları işğalda saxlamaq böyük bir təəccüb yarandırırdı. Onlarda hətta belə bir narazılıq hissi yaradırdı və təbii ki, biz
birin ilk gündən müəyyən dərəcədə erməni diasporasında buna mane olmağa çalışırdı və deyirdilər ki, Azərbaycan propagandası, bəli, təbii ki, deyirdilər ki, erməni Azərbaycan propagandasıdır, bu qulaq asmayın, bu səfirlikdir və s. və axır, bu əslində fakt deyil, bu, yəni bir çox qarayaxmalar eləyirdilər, amma ona baxmayaraq yavaş-yavaş bir tədricən həmin o intervyuları verdikdə və o adamlarla təbii ki, həmin o jurnalistlərlə ayrıca da görüşlər keçirdik və o jurnalistlər açıq-aydın bizə deyirdilər ki, bilirsinizmi, biz sizin əgər propagandadırsa, biz bunu yaymayacaq təbii ki, amma siz bizə fakt verin. Və biz həmin o intervyulardan öncə bunlarla görüşərək həmin o faktları təqdim edirik. Bəli, faktlar kifayət edərikdə. Bəli, gördükdə hətta təcrübələrindilər ki, ola bilməzdir. Bu qədərmi? Hətta qıraqda, kənarda, belə deyək də, müəyyən kadrlarda nümayiş olunurdu, təqdim olunurdu o kadrlar. Məsələn, tutaq ki, ermənilərin Gəncəni vurması, Bərdəni vurması, yaxud orada gedən döyüşlərlə bağlı müəyyən. Mən sizə açığı deyim ki, elələri olub ki, hətta müəyyən dərəcədə erməni pərəst mövqeydən çıxış eləyənlər də olub, elə bir olub. Jurnalistlər. Bəli. Aha. Sonra bizdən hətta belə, belə deyək, biraz necə deyim, mənfi formada bizdən tələb eləyiblər ki, siz bizə görsədin ki, faktlar. Görsədəndən sonra dəyişiblər mövqeylərin. O qədər də olub. Məhəmməd müəllim, deməli, bax, son həftələrdə daha bir məsələ önə çıxdı, daha bir məsələ aktuallıq kəsb etməyə başladı. Daha doğrusu, bu əslində elə müharibənin bitdiyi gündən etibarən aktuallıq təşkil edir. Söhbət mina xəritələrindən gedir və bu mina xəritələri Azərbaycan tərəfinə təqdim olunmayana qədər Qarabağ ərazisində biz kifayət qədər dəhşətli hadisələrin şahidi oluruq. Elə ötən həftə iki media mənsubumuzun minaya düşərək həlak olması da bir daha əslində dünya təşkilatı, dünyanın beynəlxalq ictimai təşkilatları sussalar da faktiki olaraq həqiqəti gördülər. Və mən sizin oradakı mətbuat qurumuna verdiyiniz, səhv etmirəmsə, müsahibəni, məlumatları gördüm. Çünki biz mütəmadi yayımlayırıq səfirlik məlumatlarını. Maraqlıdır, ümumiyyətlə, Latin Amerikası Ermənistanın mina xəritələrini verməməsini necə qarşılayır? İstər media, istər vəzifəli şəxslər, yəni belə deyək, rəhbər dairələr. Hə, təşəkkür edirəm. İlk öncədə əslində bizi bu çox kədərləndirən bir hadisə ilə bağlı mən təbii ki, yenə də sizin həmkarlarınızın ailələrinə və yaxınlarına başsağlığı vermək istəyirəm. Allah rəhmət eləsin. Yəni, çox bizi kədərləndirən, çox belə bir mənfi bir haldır təbii ki. Bəli. Hamımıza çox pis təsir edən bir haldır. Təbii ki, biz görürük ki, mənfur düşmənin faktiki olaraq hərbi cinayətləri hətta bu hərbi faza bitəndən sonra da davam eləyir. Bu çox böyük problem yaradır. Bəli, burada bilirsinizmi, Latin Amerikasının ölkələrində belə bir problemlər də olub, minalarla bağlı problemlər və müəyyən ölkələr buna daha həssasdır digərlərindən, belə deyək. Məsələn, Kolumbiya burada daha çox həssaslıq göstərdi. Çünki Kolumbiya bilirsiniz ki, vətəndaş müharibəsindən əziyyət çəkib, terrorçuluqdan əziyyət çəkib, müxtəlif orada qrupların deməli, üsyanlarından əziyyət çəkdikdə, orada minlərlə, yüz minlərlə minalardan indiyə qədər cəmaata əziyyət çəkir və buna mən sizə deyim ki, hətta onlarda kütlə informasiya vasitələri, hətta çox güman ki, onu da gördünüz ki, biz bir orada Roberto Trabajo adlı bir şəxs var, bəli, o hətta bir məqalə verdi bununla bağlı ki, bu çox paralellər gətirdi. Kolumbiya ilə Azərbaycan arasında paralellər gətirdi və bu da ictimaiyyət tərəfindən çox belə maraqlı qarşılandı. Bir çox məqam orada qeyd edildi. Bu çox vacib məqamdır. Və həmçində Meksikada, bildirmişik o məsələləri. Təbii ki, bu mənfi qarşılanır. Təbii ki, bildirilir ki, yəni necə ola bilər ki, burada torpaqlar işğaldan azad olunub. Faktiki olaraq Azərbaycanın suverenliyi o həmin torpaqların üzərində bərpa olunub, amma həmin torpaqlardan qovulmuş insanlar, günahsız insanlar və mülki şəxslər həmin əraziləri qayıtmalıdır. Baxmayaraq ki, bu erməni vandalizmdən sonra o qədər xəsarət gətirilmiş həmin torpaqlarda infrastruktur yoxdur və Azərbaycan yenə də, biz onu da deyirik, bilirsiniz ki, Azərbaycan oraya deməli, sərmayələr yatırır. Deməli, böyük qayıdış layihəsi icra olmağa başlayıb. İcra olunur, bu işlər görülür, amma ona baxmayaraq bu minaya görə təhlükəsizliyini təmin etmək olmur və hal-hazırda biz hətta belə itkilər veririk və son zamanlar hətta belə bir məlumatlar olub ki, bunlar gördüyünüz kimi ki, minalamaq üçün diversiya qrupu daxil olub Azərbaycan, onlar indi deməli, həmin o terrorçuları həbs edədilər. Bəli, mütəmadi təkrarlanır belə hadisələr. Təbii ki, bunu çox mənfi qarşılanır orada, mənfi qarşılanır. Məhəmməd müəllim, bir məsələ də var, bu demək, məhz qeyd etdiyimiz Latin Amerikası nümayəndələrinin, yəni media işçilərinin
Qarabağa göstərdikləri maraqdır. Müxtəlif dünya ölkələrinin nümayəndələri, yəni media mənsubları gəlir, Ağdama, Füzuliyə, başqa ərazilərə gedir. Gələcəkdə varmı belə planlar ki, məhz sizin akreditdə olduğunuz ölkələrin media mənsubları gəlib bütün hadisələri öz gözləri ilə görsünlər. Bax, elə sizdən müsahibə alanlar, materialı hazırlayanlar artıq gəlib özləri görsünlər, yəni əsl faktların şahidi olsunlar. Belə ilkin danışıqlar varmı, yoxsa necə? Doğrudur, doğrudur. Keçən dəfə də o məsələyə toxunmuşdur sizlə Kamil müəllim. Bəli, bəli, var. Var və istək də var və hətta yalnız kütləvi informasiya vasitələri üzvlərindən yox, parlament üzvlərindən də var. Əslində, Meksika ilə Peruda bildiyiniz kimi indi seçkilər ərəfəsidir. Ona görə indi bütün parlament dəyişəcək. Amma Kolumbiyada və hətta Guatemala'dan da bizə verə bir müraciətlər olub, bu məsələyə həssas yanaşan millət vəkilləri belə bir fikirlə çıxış eləyiblər ki, bəs biz istəyərdik, gedək, baxaq və hər hansı bir, tutaq ki, Kolumbiya ilə mi, Guatemala ilə mi, hər hansı bir bununla bağlı təcrübəmizlə də bölüşək. Belə bir faktorlar var. Biz də təbii ki, istəyərdik ki, İspan dilli kütləvi informasiya vasitələri gəlib burada kontent yaradalar, həmin o mahiyyət, material yaradaraq İspan dilli deməli, dinləyicilərə, deməli, televiziyanın izləyicilərinə bunları təqdim eləsinlər və bu çox gözəl olardı. Hal-hazırda da özünüz bilirsiniz ki, dünya elədir ki, internetdən çox adam interneti izləyir. Əlbəttə, sosial şəbəkələr trenddir. Bəli, sosial şəbəkələrdə həmin o materialı yaymaqla, həmin materialı dəfələrlə baxmaq imkanı yaranır. Bu da bizim üçün təbii ki, əlverişlidir. Çünki həqiqətləri gənə də və erməni cinayətlərini, bu hərbi cinayətləri barədə məlumat bildirmək, bu bizim təbii ki, işimizə olduqca faydalı ola bilər. Əhməd Məhəm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və fürsət tapıb Bakıda olduğunuz müddətdə məhz Real Intervünün qonağı da olduğunuza görə doğrudan da vacib məsələləri işıqlandırmağa çalışdıq sizin vasitənizlə. Minnətdarıq bir daha və fəaliyyətinizə uğurlar diləyirik. Çox sağ olun, bir daha sizə təşəkkür edirəm və yenə də deyirəm ki, sizin marağınıza görə bizim üçün çox böyük şərəfdir ki, bizim vətəndaşlara biz işimiz barədə, fəaliyyətimiz barədə həmin bu hesabatı verməyə təbii ki, bir imkan yaradırsınız. Təşəkkür edirik. Qeyd edək ki, Real Intervünün həmsöhbəti Azərbaycanın Meksika, Kolumbiya, Peru, Qvatemala, Kostarika və Hondurasdakı fövqəladə və səlahiyyətli səfiri Məmməd Talıbov idi. Salamat qalın.